gəlib bizə. Biz atam nənəm deyirik ki, atam gəlsin, ona o atamın gəlməyinə görə bayram eləyərik ki, atam gəldi. Amma biz eləyənmədi o bayramı, çünki atı şəhid oldu. Mənim atamın tabutu içəri keçmədi ki, mənim atam o qədər iqid idi ki, onun tabutu içəri keçməyib. Onun tabutu həyətdən aparıldı fəxri xeyabanı ikiyə. Mən atamla fəxr edirəm. Bir insan ailəsini, canını, yoldaşını, uşaqlarını qoyub bir kənara vətən üçün öz canından keçib. Var olasan, balam sən. Sənə qurban olaram mən, səni, hər kim qeyrətinə baxın. Səni bu cür yetişdirən valideynlərim. Qeyrətinə, uşağın danışığına, məntiqinə. Görürsünüz. İradəsinə. Görürsünüz. Siz gözəl bayaqlar bir söz dediniz.